나는 혼자 보고 오동탕을 했더니 5 kilo meyvəmiz var, 5 kilo da pisıq vururuq, hər kiloya 1 kilo. Turş olmadığına görə kiloya kilo vururuq. Turş olan meyvələrə biraz artıq vururuq. Biraz məti çıxsın, sonra pişirək. Oldu. Onu da ağzına belə çövürürük.
Şirniyatımıza 5 yumurta. İki stekan peso. Bir stekan duru yağ. İki stekan katıq. Çağırıq hamısını bir yerdə belə. Vanil bir paçka. Bir paçka da kabartma.
Bak. Pirok ne pirok? Ananaslı pirok. Esasen tut karı gene gel. Ben de direnmeyen bir Sağ ol.
götürün. Ən altdan çüydü, kərözü, yotun vururuq iyili ədavalarını. İndi kərözlərin vururuq. Hazır koyayım. Vay Allah şimdi. Hər balona 2 qaşıq yarım, 2 dənə də qənd vuracaq. Yarım.
gelirsin, alıp gelirsin. Thank you.
Bunu da için hazırlayayım. Teşekkür ederim. Kızım sen de ayrandan süz, atlamadan süz bala. Yarım bastı. İma. Tamam. Tamam. Thank you.
6 kilo rəhlimiz var, kiloya kilo. Yaxın döyük, saxla. Yəni, pes olan. Saxla, saxla. Biraz məti çıxsın burada. Bir de kimse izlemiş. Thank you.
Evet, evet. Tüke tüke gel bakalım beste. Beste. Bir limon getir. Alırken ben limon. Tamam, kaç kaldı? Yani kapağına sen.
Bu böyükləri belə salxımlı qoyuruq kompota. Bu belələr oldu mu? Səndə razı. Mən də sən də belə dənəliyirsən mürəbbi. Ay sağ ol. Çox qəşəng mürəbbəsi olur. Soyuqlama dərmanıdır. Özümdən su çox sıxdə bəs. Thank you.
Bismillah. Thank you.
Havanın ağzı bağlı. Pis çöreğe. Bismillah.